Abdullah ve bir anne Asif kızı. Dondarquşu kendinde anadan olmuşam. Həmin kəndin məktəbində məktəbə getmişəm. Məktəbi bitirəndən sonra 2 nömrəli tip kollecinə daxil oldum və 2 nömrəli tip kollecini yaxşı qiymətlərlə bitirdim. Diplomumu alandan sonra 2018-ci ildə kəndin tip məntəqəsində işləməyə başladım. Və bacım ikimiz bir qalırıq, bir yaşayırıq ata-anamız rəhmətə getdiyinə görə və bacım indi hal-hazırda oxuduğuna görə mən tək daimin himayəsində qalıram. Müharibə şəraitində yaşayırdıq və mən də istəyirdim ki, öz kəndimizə, cəmaatımıza faydalı bir tibb işçisi olaraq köməklik göstərim. Çünki sərhəd yanı ərazi olduğuna görə burada tibbi yardımlara çox ehtiyac olur. Sağ olun. İldə Tovuz hadisələri vaxtı ən çox zərər çəkən kəndlərdən biri də Dondarquşu kəndi oldu və 2020-ci ilin iyulun 16-sında səhər saat 4-də bizim evə də həmin top mərmisi düşdü və xoşbəxtlikdən biz həmin vaxt evdə olmamışıq. Atışma olduğuna görə, iki bacımla yaşadığımıza görə daim gildə qalırdıq. Səhər qonşu bizə zəng elədi, dedi ki, evinizə mərmi düşüb və biz də gəldik, baxdıq. Gördük, evimiz tamamilə dağılmışdı, amma sevindik ki, biz həmin vaxt evdə olmamışıq, heç kim zərər çəkməyib. Hər şey yaxşıdır, sakitlikdir, heç nədən qorxmuruq, rahat həyatımızı yaşayırıq və gecələr qorxmadan rahat yata bilirik. Buna görə birinci göydə Allaha şükürlər olsun, sonra isə prezidentimizə, ordumuza və əsgərlərimizə minnətdarıq və indi hal-hazırda evimiz tikilib hazırdır. İnşallah bayramda evimizə köçmək fikrimiz var. Sağ olun, gələm. Geldim, düştüm. Gel, gel. Ne geçer konser çatmışız buraya? Yaxşı gün olsun, bayram funsası düzeltmişim ki, evinize gidip bayramda. Koysana bir stikin çay süzün. Sonra hazırla. Yok, koy süzün. Bacımdan bir xəbər var mı? Bayramda gələsin mi? Bugün danışmışam, gəlmək istəyir bayramda. Hə, inşallah, inşallah gələr.
bayramda evinizə köçərsiniz, bu bayramı evinizdə qeyd edərsiniz. Çayını iç, biz də hazırlaşaq gedək evinizə. Bayram qabağı evimizi, işimizi biraz gəzdirək, təmizləyək. Sağ olsun prezidentimizi də onlara gözəl, göyçək bir ev hədiyə eləyib. İndi şükürlər olsun ki, bu Novruz bayramında da onlar evlərinə köçəcəklər. İki qız ata-anasını itirmişsə də, hökumətimiz onlara elə bir gözəl şərait yaradıb, qurub ki, onlar artıq bu pis günlərini unudub, yaxşı günlərini, irəlidə olan günlərini sevinclə qarşılayacaqlar. Hökumətimiz sağ olsun, onlara qəşəng, gözəl bir ev bağışlayırlar. İndi inşallah bu Novruz ərəfəsində istərdik ki, qohum-əqrabı ilə onların evinə gedək, onların evində bir gözəl bayram süfrəsi açaq, onların da üzü gülsün, sağ olsun hökumətimizi ki, onların üzünü belə yaxşılıqla güldürüb. Bil ki, Novruzu da sağlıq olsun ki, onların evində, həyatində belə şən gülər üzülər keçirəcəyik. Ölkəmizdə, vətənimizdə sülhdə, əminamanlıqdır. Alınan torpaqlarımız geri qaytarılıbdır. Prezidentimizin sayəsində, cənab İlham Əliyevin sayəsində, əsgərlərimizin sayəsində biz bu azadlığı onlara borcluyuq. Erməni kəndidir. Bax, bu üzbəyüz, bizdən üzbəyüz olan erməni kəndidir. Elə atanda oradan atıyız. Bizim ev oradan dağıtdı. 2-3 dəfə dağıtdı, güllə gəldi, bax, duharlara girdi. Çox vaxt hərlənməyik heç qapıda. İndi yaxşı hərlənirik, yaxşı gəzirik, çürük, çıxırıq. Gələnimiz, gedənimiz qapıda, ağacın dibində stola çıxırıq, otururuq. İndi yaxşıdır. Onda yox. Qoymurdu. Bayram laf bizə küşərli oldu. Əvvəlki bayramda elə oraya qaç, buraya qaç, güllə atlarında bilmirdik hər yedik. Stolumuz elə bəzəkli qalıyırdı orada. Pişirdiyimiz stolda qalıyırdı. Heç ocaq qalıya bilmirdik. Çünki oradan ışıltı olan kimi oradan atıyırdı. Tapıltıdan qulaq batıyırdı. Hələ bir yanı dağılırdı. Diçələrini tam qarın qıranında öldürürdü. Bir 10-15 nəfər adam yığılıb bir yerdə tam qarın qıranında dura bilmirdi. Nə bir yerdə dura bilmirdi. Olsa da oradan görürdü. İndi şükür, hamımız otururuq. Yeri, içirik, söhbət edirik. Belə gələnimiz gəlir, gedənimiz gedir. Mənim nəvəm Qarabağ müharibəsində orada döyüşdü. İndi gəlməyəndə onu yata bıraxdılar.
Bax belə ayağına düşəndim, ayağını qalxda düşəndim, ayaqlarından öpdüm. Gün nəvəm gəldi. Saat 9 gündür sabah yola salıyım. Allahın köməyinlə sağ salamat yolu gözlücüm gəlsin. Balamız da gəlib balam, göz aydın olsun. Canınız sağ olun. Qaynımın oğludur. Qaynımın balasının göz aydın olsun. Allahın gözünə qurban olum. Əzab da çəkibsə xalqım üçün çəkib. Millətimiz üçün çəkib. Əzab çəkməlidir. Torpağa borçlu yox. Şükür bu gün gəlib səhər də qayıdacaq. Sağ salamat gəlsin, sağ salamat qayıtsın. Bu Əlbəyli kəndinin bir xanımı olaraq bütün Azərbaycan xalqını, başda İlham Əliyev olmaqla, Mehriban xanım olmaqla ordumuzu hamısını təbrik edirəm ürəkdən. Hamısına can sağlığı, uzun ömür arzulayıram. Bir də bu müharibə üzrə görməyək. Balalarımız yaxşı yaşasın. Familiyam Səfərov. Kişinin familiyası ilə gedirəm də. Mənim öz familiyam, ata familiyam Əliyevdir. Tətərin Düyəri kəndi var burada. Orada anadan olmuşam, mən orada yaşamışam. Pambağa getmişəm, alaq vurmuşam, işə getmişəm. 6 dənə uşaq saxlamışam. Gəlirdim, çıxamır qatırdım, çörək pişirirdim. Ondan sonra paltar yuyurduk gecəyə, uşaq kimizdir peçin qıranda, indi nə var? O vaxt hamısı bu əllərlə eləyirdim. Bir dənə kirli şey tələmat qoymurduq, hamısını tökürdük çölə, yuyurduq, çırpırdıq. Alırdıq, pişirirdik. Aşqazanı çöldə pişirirdim. Hər qapıya gedirdim, hamısının qapısına aşqazanı. Müharibə dövründə hədə eləyirdik. Qızım gəldi, dedi ki, gəlin, gedirik də, gedik. Dedim, yox, getmirəm, getkinə. Getdilər, onlar maşına getdi, mən getmədim. Bala, nə tərə atdılarsa, burdan alov gedirdi, düşürdü ora. Öy təzə tikilmişdi, təzə yığılmışdılar, bala. Elə özləri düzəltmişdi qəşək. Sonra elə gəldi, tox düşdü. Elə sonra gəl, elə prinzet gəldi. Şərif gördü, görüşdü, dedi ki, şeydi, hələ bu evi bununla da qəşək düzəldərsin. Elə qəşək də düzəltdirir, sağ olsun. Onu alqış elədim, dedim, Allah köməyəndə dursun, Allah dadını etsin. Sən ki, belə öyümüz ki, o qızımın öyünü belə gəldiniz, düzəltdiniz. Soruşmaq istəyirdiniz, siz harbaşınız. Allah sizin başımızın üstünə. Əsliyələməsin, qadamız alınsın, siz kimsin, mənim kızıma belə hürmət eləmişsin. Sonra ikinci dəfə gəldilər, onda üst dolaşdılar, öydə oturdu. Qəşəkdə danışdıq, sağ olun, belə elə. Gəldi, qolumla tutdu məni, oturdu üst dolun başında. Çay gətdilər, içdik. Çay əlim dəydi, çay töküldü. Töküləndə prinzet güldü. Dedim ki, bala, axırımız aydınlıq olacaq. Çox insan adamdır, bala. O hadisələrdən sonra bütün evləri biz bərpa elədik. Qaysər rayonunda 250-yə yaxın evə ziyan dəymişdi onlar. O hissəsi tam dağılmışdı. Onlar yenidən dikildi, bir hissəsi əsaslı təmir edildi, cari təmir aparıldı. Yəni 6-7 ay ərzində
bütün 250'ye yakın evi biz bərpa etmişiz. Çok sağ olun. Allah sizi. Allah ölənlərə rəhmət eləsin, gedənlərə. Qalanlara da can sağlığı versin, ay oğul. Allah prezidentimiz də köməyində dursun. O ölən çöllərdə qalanları da öv tikəcək, qoyacaq içinə. Deyəcək, çox şükür, bundan sonra da bu müharibə olmasın. Cavanlar yaşasın. Sağ canla, uzun ömür olsun. İnnə belə müharibə olmasın, görməsinlər. İnnən qalığı gedən cava körpələrimiz görməsin. Mən Hafiz müəllim 1942-ci ildə də Tap Qarıqoyun kəndində anadan olmuşam. Əmək fəaliyyətim deyim ki 1964-cü ildən başlayır. İşlədiyim Azərbaycanın milli qəhrəmanı Niyazi Aslanov adına Tap Qarıqoyun kənd orta məktəbi olmuşdur. Neçə illərdir quraqlıq keçirdi hava. Bu illəri, bu Noruz bayramı ərəfəsində, yəni mart ayında neçə günlərdir aramsız yağan qar kəndçilərin bir növ bütün insanların sevincinə səbəb oldu. Yəni bu ruzu bərəkət gətirəcək. Ruzu bərəkət, yağışın qar nə deməkdir? Ruzu bərəkət. Ruzu bərəkətin olması insanların dinç, rifah, həyat tərzi yaşaması deməkdir. Biz inanırıq ki, bugün, bu illəri, bu mövsümdə, yəni baharın bu gəlişi yeni bir bahar nəfəsi gətirdi bizə. Mənə belə gəlir ki, hər ilki baharlar əsaslı surətdə fərqləndi. Bu günləri, bu Noruz bayramı ərəfəsindəyik biz. Təntaraqla hazırlaşırıq bu bayramı. Çünki sevincimiz 1-5 artmışdır. Bu ikinci bayramdır bizə. Qələbə bayramı, Noruz bayramı bir-birinə qarışır. Bəli, bundan artıq nə ola bilər? İnanırsınızmı burada elə gün olub ki, elə çay süfrəsi, çay süfrəyə gələn kimi erməni gülləsi evin aynasından içəri girib, neçə-neçə evləri dağıdıb. Amma bu günləri bu hər şey qutarmışdı. İkinci Qarabağ müharibəsi buna tamamilə son qoydu və bugün uşaqdan böyüyə hamı deyərdim, rahat nəfəs alırıq. Var olsun Azərbaycan ordusunu. Anbaz, harada qaldı? Anbaz, oy. Oy, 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 oy. Sən gel, mamana denə bir çay gətirsin. Bu əvvəlki illərdə istər-istəməz hər bölgədə, hər kətdə, hər şəhərdə hər birimizin ürəyimizdə bir disqil var idi. Bir Qarabağ ağbı havası var idi. 44 gün içərisində bütün bu son qoyuldu. Onunla yaxındır o sazı əlimə götürmürəm. Ürək, axı, hər şey gərək ürəkdən gələr. Valla. Ona görə də əlimə ala bilmirdim. Axı, cəmaat nə çəkir, mən nə inirəm, nə qayırıram. Amma bu qələbədən sonra sazı götürdüm əlimə.
qələmimi süngüyə çevirmişəm də. Nə qədər ki müharibədən ərəfəsində qələmim süngüyə çevrildi mənim. Məhz ona görə də müharibəyə aid, yəni orada iştirak edən generalların, polkovniklərin şərəfinə onları həsr elədiyim şeirlər var. Rütbəsi generaldı, sadələr sadəsi idi. Polada olan sevgi bütün elin səsi idi. Vəsiyyət eyləyəndə onun son nəfəsi idi. Qorxmayın, çəkinməyin, mənfur düşməndən dedi. Azərbaycan ordusu bir an çəkilməz geri. Qələbə ilə çıxarsız, alnı açıq, üzü ağ. Qarabağ, ay Qarabağ, alnı açıq, üzü ağ. Qarabağ, ay Qarabağ. Mən bir şəhid atası kimi qürur mənbəyi duyururam. Qürur hissi keçirirəm ki, biz şəhidlərimizin hesabına bu günləri hər birimiz rahat oturmuşuq, rahat nəfəs alırıq. Yəni bu 30 illik müdaqişəyə son qoyulması hər birimizi göylərə qaldırır. ...1966-cı ildə anadan olmuşam. Hüsənli kəndində yaşayıram. Hüsənli kəndində məktəbə getmişəm. Məktəbi qutarandan sonra ailə həyatı qurmuşam. İki dənə övladımız olub. Sonra yoldaşım 92-ci ildə müharibəyə gedib. Müharibədə 93-cü ildə şəhid olub. İki dənə qızım qalıb, birinin 3, birinin 5 yaşı. Ondan sonra da nə bilim, uşaqlarımla birlikdə indiyənə kimi yaşamışıq, onları yekəltmişəm. Onlar da yekəliblər, ailə həyatı quruqlar. Hərəsinin övladları var. Əvvəllər səhər yuxudan duranda deyirdik, evimizə nə yaxşı ki, top düşmədi. Amma indi şükür, səhər yuxudan dururam. Əlüzümü yuyuram, inəyimi gedib sağıram, töyüklarıma dən atıram, itimə yal pişirirəm. Mənim saydanımı qoyuram üstünə, uşaqları durquzuram. Səhər yerimizdən duruq sevinə-sevinə. Əvvəllər kətdə belə Cəmaat rahat işləyə bilmirdi, rahat heyvanını aparıb hörüş apara bilmirdi, əkin biçin eləyə bilmirdi. İndi şükür, hamı rahat yaşayır kətdə. Bu olmayıb evimizə, evimizə bizim o zamanlarına 93-cü ildə gəldi top düşdü. Qaynatam gilinin bir həyətdə olurduq. Sonra evimizi söhdük, gətdik burada tikdik. O qədər o təkcə evlərdə qalıb qapıları, o kilitli qapıları açıb çıxmışam çölə. Baxmışam ki, oturmuşam özüm pirəkəndə, baxmışam ki, uşaqlar balacadır, evdə qalıblar. Sonra fikirləşmişəm ki, mənim canım nə qədər əzizdir ki, balalarımı evdə qoyub özüm oturmuşam pirəkəndə. Bir də qorxa-qorxa qayıtmışam evə. O qədər heylə günlərim olub ki. Əvvəllər heç zaman mən bayramı qəşək qarşılamamışam. İndi bu müharibə qutarandan, torpaqlarımız alınandan sonra indi laf ayrıcır, sevinirik. Ona görə bu il bayramımızı iki qat sevinclə keçirəcəyik. Bu il bayramda qəşək aşımı pişirəcəm, qorqamı pişirəcəm, paxlavamı, şəkər buramı. Balalarımın da hamısını çağıracam, yığacam başıma, oturacam. Bayramı rahat keçirəcəm, açıq ürəklə.
Bundan belə ki dövr yaxşı olacaq inşallah. Yaxşı olacaq. Hər şey yaxşı olacaq. Allah prezidentimizə dəyməsin, ordumuza dəyməsin. Hər şey yaxşı olacaq. Vallahi onlar sayəsində yaxşı əkəcəyik, biçəcəyik. Bayramımızı yaxşı keçirəcəyik. Yaxşı sahəmizə rahat gedib gələcəyik. Paltarımızı əynimizdə yatırdıq. Qorxurduq. Şükür, Allah prezidentimizə dəyməsin. İndi o qorxu yoxdur. İndi rahat yaşayırıq. Bu günləri biz də sevindik. Sevindik ki, bizim qanımız yerdə qalmadı. Mən də şəhid ailələrinə də onu demək istəyirəm ki, pis günün ömrü az olur. Dayanmaq lazımdır. Allah onlara səbir versin. Dayansınlar, övladı olanlar öz övladlarını mənim kimi yekətsinlər, boya başa çatdırsınlar, ailə sahibi eləsinlər. Allah onlara dayanma gücü versin. ...1947-ci ildə Tozun Ağdam kəndində anadan olmuşam. Hal-hazırda da burada yaşayıram. Əvvəllər bu mənfur qonşularımızın naqisliyi nəticəsində biz çox əziyyətlər çəkmişik. Ancaq hazırki dövrdə Allah birinci dövlət başçımızı, prezidentimizi, ikincisi ordumuzu, Allah qorusun, Allah fənanda saxlasın ordumuzun. Əvvəllər, məsələn, məhlədə işləyə bilmirdik, heyvan saxlayırdıq heyvanları. Bıraxırdıq örüşə, çünki biz sərhəd kəndiyik, aramızda bir dənə çəpər var. Oranı keçən kimi bizim döyüldü. Ancaq hal-hazırda hər şey normal, hər şey nizam, həyatımızda rahat işləyirik. Həkimimizdən, ikimizdən kimi, məsələn, mal var, mal qarı ilə, başqa işlə, məsələn, məşğul olan başqa işlə. Yəni, hər kəs rahat. Əvvəllər ilə vaxtı olub ki, hətta həftələrlə qaynar ocağa, qaynar suya həsrət olmuşuq. Ancaq indi şükür Allaha, rahat bir qismət, qaynar yeməyimizi, qaynar çayımızı hazırlayıb qoyuruq qabağımıza, rahat yeriyik, rahat yaşayırıq. Çox çətin anlarımız olub, elə anlar olub ki, lazım olmayan qocaları, körpələri hətta kənddən kənarlaşdırmışıq, ancaq ələ tutan, əyağı tutan kişi xaləqləri, hətta qadınlarımız belə, o qeyrətli qadınlarımız, onlar da bizlə bərabər kənddə qalıb, kəndi mühafizəsində, müdafiəsində olmuşuq hamımız. Milli bayramımız olan Novruz bayramı indi bizim müsəlman xalqı üçün, xüsusilə məsələn bizim Azərbaycan milləti üçün həmişə əziz olub. Bu adət ənənəni biz çox çətin keçirmişik. Hətta məsələn tonqal qalaya bilməmişik. Demək olar ki, məsələn həyətlərdə ışıq, adi ışıq elektrik lampaları yandıra bilməmişik. Çünki ışığa bizi güllələyirdilər. Ancaq indi şükür Allaha. İndi rahat oturmuşuq, həyətdə ışığımız dayanır. Tonqalımız da yanır, məsələn, körpələrimiz də sevilib, tonqalın ətrafında bayram keçirirlər, məsələn, şənlik keçirirlər. İndi şükür Allah, indiki dövrdə çox yaxşıdır. Əvvəllər torpaqlarımız işğal altında idi, ona görə demək olar ki, böyük, kiçik, ağlı kəsən, Həyatı dərk edən başa düşən ham əziyyət çəkirik. Məsələn, mən yox, məsələn, kimsə yox. Bütün millətimiz, xalqımız, hamımız əziyyət çəkirik ki, məsələn, bizim necə olar ki,
torpaq bizim ola, torpağımız işğal altında olsun. İndi şükür Allah'a, torpağımız azad oldu. Mən elə adi loru dildə, kəkçi dildə desək, elə hesab edirəm ki, bütün dünyanın varı mənim və eləcə də hamımızındır. Prezidentimizə Allah can sağlığı versin, Allah ona qüvvə versin, Allah onu həmişə həyatda ailəsinlə, uşağınla bərabər, əsgərlərimizlə bərabər, qazilərimizlə bərabər, Allah onları sağ eləsin, var eləsin onların sayəsində. İndi torpaqlarımız azad olunur. Biz hamılıqla birlikdə gedib orada, tonqal da qalacaq, gedib orada, şəmli də keçirəcək ki, orada toy bayram da eləyəcəyik, nə lazımdır, orada eləyəcək ki, bizim də üzümüz gülsün, qəlbimiz sevilsin, körpələrimiz ləzzət alsın onlar.